Salam aleykum. Sigara çəkən qardaşlara məsələ dərdiniz Allah razı olsun. Allah sizə razı olsun. Aleykum salam və rahmetullahi və bərəkətuhu. Siz xatırlayırsınızsa, 2 il qabaq bu söhbəti burada eləmişdim. 2 il qabaq. Həmən burada. Sigara çəkmək məsələsi, qardaşlar, bu uzun söhbətdir həqiqətən. Qısa olaraq deyirəm ki, qardaşlar, biz başa düşürük ki, sigara çəkən insan onu bir anda tərk edə bilmir. Çətindir bu. Çünki onun tərkibində olan nikotin həmin insanın baş ağrısına, halsızlığına və əsəbləşməyinə səbəb olur, onu vaadar edir ki, yenə çəksin. Amma inanın deyirəm, əgər səndə bir sigara çəkən müsəlman kimi deyim də belə, səndə əgər təqva, qəlbində iman dirilsə, inan bu sənə izin verməyəcək. Və bu ayıbdır. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, Adəm övladının əziyyət çəkdiyi şeydən mələklər də əziyyət çəkir. Və sən sigaret çəkirsənsə, zövcənə, övladlarına pis örnək olursan və ağzından gələn pis qoxu ilə əziyyət verirsən, dostlarına da əziyyət verirsən və mələklərə də əziyyət verirsən və bu qədər insanların əziyyətinə səbəb olmur. Və ayrıq sən malını yandırırsan, israf edirsən, لَتُبَذِّرْ تَذِيرًا اِنَّ الْمُبَذِّرِينَ كَانُوا اِخْوَانَ الشَّيَاطِينَ وَكَانَ الشَّيْطَانُ لِرَبِّهِ كَفُورًا İsraf etmə. İsraf edənlər şeytanların qardaşlarıdır. Şeytan isə Allaha qarşı nankordur. Deməli, sən israf etsən, həm şeytanın qardaşı sayılırsan, həm də nankor bəndələrdənsən. Kimsə deyə bilərəm ki, sigara çəkmək israf deyil. Sən sigara verdiyin bir manatı gündə çıxartıb ocaqda, odda yandırsan, qəbul etməzsən ki, israfdır. Amma sən onu yandırırsan və düzgün iş görmürsən. Və Ramazan ay sənin üçün bir fürsətdir ki, gündüzlər çəkmirsən, əlhəmdülillah. Çəkə də bilməzsən. Və axşamları da səbr edir. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, kim Allah üçün bir şeyi tərk edərsə, Allah ona ondan xeyirlisini nəsib edir. Heç kim üçün demirəm. Sağlamlığım üçün demirəm. İsraf üçün demirəm. Rabbim üçün Allah xatirinə tərk edəyim. Allah yardım etsin bütün sigara çəkən qardaşlarına. Tərk edəyim. İhlasla.com saytı tərəfindən təqdim olundu.